Biz xanımlar gözəl olmaq istəyirik. Gözəl yeməkləri bişirməyi də sevirik. Sağlam olub dəblə ayaqlaşmaq istəyirik. Dincəlmək, istirahət önəmli. Təhsil isə bizdə şərtdir. Həyata dair hər şeyin gözləməyin xeyri var, izləməyin xeyri var. Hər vaxtınız xeyirli, uğurlu olsun, dəyərli izləyicilərimiz, xüsusən də bizim daimi izləyicilərimiz olan xanımlar, ekrana yaxın əyləşin. Bugün sizə çox gözəl bir veriliş təqdim edəcəyik. Niyə? Çünki məhz bizim həyatımız üçün önəmli olan sağlam gözəllikdən danışacağıq. Bəli, sağlam gözəllik divizi ilə hər zaman biz sizə buradan öz ismarıcılarımızı çatdırırıq. Niyə? Çünki bəzən xanımlar hər hansı bir gözəlliyini biraz da daha çox qabartmaq üçün, önə çıxartmaq üçün müəyyən risklərə gedirlər və bu risklər onların həyatı bahasına başa gəlir. Amma bugün sizə sözün əsl mənasında sizin sağlamlığınıza xidmət edəcək gözəllikdən danışacaq. Ona görə də mən vaxt itirmədən qonaqlarımı sizə təqdim edirəm. Mənim gözəlim, bizim çox sevdiyimiz, həm də artıq bir neçə müddəti lider televiziyasında Şənbə bazar günləri tezdən oyan deyirsə, Rahidə Baxışova, bizim gözəl ifaçımız. Xoş gəlmişsən, Rahidə. Xoş gördük, Şəbnəm xanım. Təşəkkür edirəm, əziz. Mən salamlayıram. Burada çox gözəl insanları görürəm. İnşallah biraz da mən də söhbətə qoşulacağam. Və inanılmaz dərəcədə həqiqətən sözün əsl mənasında dünən artıq tam olaraq hakim olaraq Instagram səhifəsində bir araşdırma apardım Oqansiya şirkəti haqqında və Çox-çox, bax, ekrana mütləq yaxın əyləşməsi çox önəmli, bizim üçün həyatımız qədər önəmli olacaq sağlamlığımıza xidmət edən vasitələrdən danışacaq və həmin şirkətin təmsilçisi bizim Mustafa Okutan bəy. Mərhabalar. Qonağımızdır. Xoş gəldiniz Mustafa bəy. Hoş bulduk. Çox sağ olun, çox təşəkkür edirəm. Biz də təşəkkür edirik. Öncəliklə bu nazik davətiniz üçün təkrar təşəkkür etmək istəyorum. Biz də tabii bir Türk firması olaraq gəldik burada, işte kardeş ülke olaraq gördüyünüz Azərbaycanda. Gerçekten insanların ihtiyacı olan, gerçekten muhteşem olan, herkesin hayatında olması gereken güzel bir proje, güzel bir ürünle burada geldik inşallah. Çox gözəl, Mustafa bəy, bizim üçün çox böyük qururdur. Evet. Bizim qardaş-qardaşa heç vaxt pis bir ürün, pis bir məhsul təqdim etməz. Ona görə də biz sizə çox inanırıq, güvənirik və bugün sizin bir daha gözəl bir tanıtımınızı edəcək. İnşallah. Təbii ki, xanımlarımız hər zaman öz gözəlliyi uğrunda vuruşurlar, çalışırlar, şəhərimizdə müxtəlif məkanlar gəzirlər və inanacaq, etibar edəcək bir insanlar özləri üçün axtarırlar. Bugün elə bir gözəl xanımlardan birisini sizə təqdim edəcək və mən hər zaman bir şeyə qeyd edəcəm. Bir insan estet olaraq xoş təsir bağışlayırsa, o insan pozitivsə, onun gözlərinin içi gülürsə, o insan hər belə deyək də özü bir təbəssüm saçırsa, bu insanın hər mənada işinə güvənmək olar. Ona görə də Yaqut xanım Əliyevanı, kosmetolog xanımı sizə məmnuniyyətlə təqdim edirəm. Xoş gəlmisiniz Yaqut xanım. Olun, sizi də xoş gördük və düşünürəm ki, bu üç gözəl bir xanım arasında bir bəyəfəndi də çox pozitivə köklənəcək. Evet. Mustafa bəy, çox maraqlıdır mənim üçün. Oqansiya şirkəti nədir, hardan gəldi, nə üçündür? Bax, tamaşaçılarımıza bu suallarına cavab verək. Ya şimdi, tabii ki şirkətlər insanların ihtiyacına görə kurulur və burada bir ticaret oluşur. Təbii. Yəni, problemi çözən insanlar da para kazanırlar. Şimdi Oqansiya şirkəti də bu manada, Yunus Emre Oğan, buradan da kəndisinə çox selam söylüyorum, kurucu başkanımız. Təbii ki, biz də qoşuluruq, sağ olunlar. Yaklaşık 5 yıllık bir ARGE çalışmasından sonra Oqansiya şirkətinin yani gerçekten hani bu alanda insanların sağlığına nasıl yardımcı oluruz alanında büyük araştırmalar sonucunda 3,5 yıl önce 2015 Nisan ayında kuruluyor. Aslında ilk kurulduğunda işte Oqansiya'nın LS1001 dediğimiz ürünü. Oy, bu muhteşem bir üründü. Muhteşem bir ürün. Bəli, muhteşem. Bunun hakkında mütləq danışacağım. Onları danışacağız. İşte o bayede kuruluyor. Ve yaklaşık şu an Türkiye'de 3,5 yıldır faaliyetteyiz. Şu an 30'a yakın ürün konseptimiz var. Bir Türk firması olarak bu alanda gerçekten ciddi adım atan
Yaklaşık 25-30 milyon TL'lik bir yatırım. Üretim tesisimizin tamamen kendimizin kurduğu ve şu an 22 ülkede faaliyet gösteren çok ciddi bir firmayız. Ürünlerimizin yaklaşık 22 tane uluslararası sertifikaya sahiptir. Bunların içerisinde tabii Avrupa sertifikatları da dahil, Azerbaycan'da da bu ülkede de bütün sertifikatlarımızı aldık. İnşallah biz Azerbaycan'daki burayı seçmemizdeki amaç hani dilimiz bir, yani en azından ben sizi anlıyorum, siz de beni anlıyorsunuz. Elbette. Burada bu bölgede, yani bu coğrafyada daha doğrusu Azerbaycan üzerinden hani bu ürünleri insanlara ulaştırmak amacımız. Çok güzel. Bu konuda çok iddialıyız. Çünkü ürünlerimiz gerçekten ne söylüyorsak onu yapıyor. Yani biz nasıl izah ediyorsak bu ürünlerle alakalı, ki birazdan LSV'in biri anlatacağım genelde. Mütləq, Mustafa Bey, biz daha yeni başladık. Mən istəmirəm ki biz bütün sirlərimizi açaq. Çünki biz sirləri açıq, artıq tamaşaçılar çəkiləcək kənara. Ona görə də biz yavaş-yavaş öz sözümüzü deyəcəyik sizə və mütləq tanış edəcəyik. Baxın, dəyərli izləyicilərimiz, əlimdə gördüyünüz bu elə bir bizim sağlamlığımız üçün önəmli olan bir çox xeyirli və həqiqətən sözün əsl mənasında həyat eliksiri qədər bizə lazım olan bir məhsuldur. Bu haqda danışacağım. Bir ay öncə bu məhsulla tanış olmuşam. Gəldik Şahin bəyin ofisinə, Aqansiyanın ofisinə gəldik. Demək, orada təkcə kapsullar yox. Orada nələr yoxdur, Şəbnəm xanım? Orada hətta diş pastaları, kofelər, qara kofedən aldım. Qara kofedəki o qədər xeyirlidir. Ümumiyyətlə, Aqansiya məhsulların xeyirlidir, çünki orqanikdir tərkibi, təbiidir, təbii məhsuldur. Bunun tərkibində göbələk var, halbuki ölümsüzlük göbələyi deyirlər ona. İnsan ömrünü uzadır, insanı təravətli, gözəl saxlayır. Bilirsiniz, gözəllik ilk öncə sağlamlıqdan başlayır. Bəli. İnsan o zaman gözəldir ki, o sağlamdır. Sağlamlıq üçün isə insan özünə baxmalıdır, hər şeyi ötürmək olmaz. Əlbəttə, razıyam sizlə. Düzgün, sağlam qida çox önəmlidir. Və mən sizə qeyd edeyim ki, insan daxilən sağlam deyilsə, ruhən sağlam deyilsə, ona heç bir kosmetoloji prosedurlar da təsir etməyəcək. Düz mü, Yaqut xanım? Buyurun, sizin də fikrinizi eşidək. Ümumiyyətlə, hansı hallarda daha çox xanımlar kosmetoloji prosedurlara buyururlar, gəlirlər? Ən çox, belə desək, problemidir bizdə. Sonra üz sallanmasıdır, dəri sallanmasıdır, bu kimi problemlərlə yanaşırlar. Ya yeni yetmə xanımlarda olur ki, necə deyək, siz dediniz. Bəli, yeni yetmə dövründə sızanaqlar olur. Bəli, onun gecikdirirlər. Sonradan uşaq doğrudan da ona biraz kömək eləmək çox çətin olur. Bizə də çətin olur. Həmçinin pasiyentin özü üçün də çətindir. Çünki biri var, yəni təzə olanda nəyəsə üzərindən düşəndə, bəli, nəyəsə həll edəndə həmən əllini tapırıq. Amma bu ujəyə daxili problemi keçirsə, doğrudan da ujəyə gərək daxildən başlamaq lazımdır. Çünki bildiyiniz kimi kosmetologiyanın iki növü var. Biri cərrahi yoldur, bir də bizim zahiri deyək də, gözəllikdir.
zahiri gözəlləşdirmə belədir ki, cərrahi yolla yox, zahiri gözəlləşmə, yəni tez üstünə düşəndə bunu həll eləmək olur. Bizə ən çox gəlirlər xanımlar, üzrəstən doğuşdan hamiləlik dövründə, doğuşdan sonra yaranma, yəni ləkələr üçün yaxınlaşırlar. Bu dövrdə ləkələr düşə bilirsə, normaldır. Çünki pozğunluqlar olur mədə bağırsaq sistemində. Yaxınlaşırlar bizə ən çox belə deyək 30-dan sonra, 29 yaşından sonra insanlar. Bunu biz deyərkən bizə biraz qəribə baxırlar ki, ola bilməz belə şey. Bizə birinci müraciət eləyəndə biz həkimə getməyin məsləhət görürük. Ödə qaraciyərdə bildiyimiz kimi nə isə bir problem olanda üzə ləkə verə bilir. Normaldır, mənə bağırsaqda problem olanda. Yəni, birinci bunu daxili hissi yoxlatırmaq lazımdır, daxili bilmək lazımdır. Ondan sonra yəni, zahiri görünüşdən, zahiri baxımca biz aparırıq. Bizdə ləkələri aparan belə desək, mezoterapiyalar var, mikronidling proseduru var ki, halbuki indi Şəmən xanım sual verdi ki, hal-hazırda sezonu payız, qış fəsli üçün nəzərdə tutulmuş, bəli. Pilinqlərdir, mikronidlingdir. Mikronidling, məsəl üçün, nədir, bax, çox kosmetologa sual verəndə, mən sizə indi onu açıqlayacaq. Belə desək, çox kosmetologa sual veriləndə, gedəndə, deyirlər ki, pilinq nəzərdə tutulur. Mən əslində pilingin, belə desək, tam pilinq deyə bir şey deməzdim. Mən sizə ki, pilinq çünki fikirləşirik, yaxşı tərəflərin fikirləşirik. Bəlkə də indi verilişdən sonra çox insan mənə razılaşmayacaq. Çünki məndən əlavə çox kosmetologlar var Azərbaycanda. Yəni, mənə razılaşmayacaqlar, amma dəyəri problemi belədir ki, yəni, pilinq elədikcə mən düşünürəm ki, pilinq dəriyə bir tərəfli fikirləşir, ləkəni aparır, həmçinin travmadır. Çünki dərinin soyulmağı deməkdir. Belə nəzərdə. Amma ölmüş dəri deyilmi o? Kimyəvi maddələrlə, bu da bizim işimizdir, misal üçün, biz edirik onları. Məsəl üçün, kimyəvi maddələrlə dəri soyulması, belə deyək. Elə pilinqlər var ki, üç növü var pilinqin. Yəni, konkret yandırılır və çıxarılır o dəri. Amma, məsəl üçün, mən birinci başlayardım mikronidlinqlə. Ən gözəl bir şeydir. Məsəl üçün, insanın öz plazması ilə mikronidlinq eləyirik. Məsəl üçün, bəli, onunla mikro olunur, ondan əlavə mikronidlinqə mezolarla eləyirlər, mezokokteyllərlə. Yəni, üzdə ancaq dəridə işlənilən bir prosedurdur. Çox gözəl bir prosedurdur və pilinqə baxmış çox nazik bir şəkildə soyulur. Ölmüş hüceyrə, sizin sözünüzə gətirirəm, həmin problemdir. Ölmüş hüceyrə nədir? Dərini çox asta şəkildə soyulması. Dəriyə travma vermədən, bəli, xüsusi iynələrdir, üst keydilir. Həmin keymədən sonra başlayırıq üzərində dərinin o iynələrlə, aparat vasitəsilə, dermapen deyilən aparat vasitəsini işlənməyə. Həmin prosedurda insanın öz qanı ilə mezonun qarışığıdır. İnsanın dərisi müalicə eləyir, sonradan xırda bir şəkildə soyulmasına səbəb olur ki, həmin soyulmada gətirib çıxardır ləkələrin getməsinə. Deməli, xanımlar bəzən bilmir hansı kosmetologa getmək lazımdır, hara geçsin o dərdə olan problemləri aradan qaldırmaq üçün. Nə yaxşı ki, belə verilişlərimiz var ki, biz xanımlara belə gözəl həkimlərim, bəli, mən bu xanımın yanına doğrudan gəlmək istəyərim. Nəyə görə? Çünki xanımın üz dərisinə baxın necə gözəldir. Bu problemləri ona görə özümdən götürəm. Bu problemləri əvvəlindən insanlar, belə desək də, kosmetoloji aləmdən götürməyək, başqa tibb aləmdən də götürəndə insan orqanizmi 17-18 yaşından qocalmağa başlayır. Bu daha da intensiv. Hüceyrə bərpası üçün. Bəli, 25-30 yaşından sonra daha da artır bu. İnsanlar da artır. Bunun artmaması üçün bizim, məsəl üçün, orqanizmin onsuz da mümkün deyil. Qocalırıq, əzələlər öz üçünü görür. Amma məsuliyyətli yanaşsaq, mən, məsəl üçün, ləngidə bilərik. Çox üzr istəyirəm, mövzudan kənar olsa da. Buyurun. Bizim evimizdə, məsəl üçün, mənim öz iki dənə övladım var. Mən, çox sağ olun sizinkilərdə, mən yuxudan durursan, insan durur, avtomatik, əhval ruhiya. Durdun, məsəl üçün, bir dənə maska çəkdin, ondan sonra işivi gördün. Avtomatik insanların fikrində qalır ki, maska nədir ki, heç bir şey apara bilməz. Amma o maskanı eləyəm. Ancaq maska eləyəndən sonra, bəli, maska eləyirsiniz, çox gözəl əhval ruhiyası da insanın artır və siz düşünmürsünüz ki, elə analar var ki, bəli, elə analar var ki, qızları gəlir yanımıza. Deyirlər ki, mən istəyirəm, mama aparmır.
bilmir. Misal üçün, üzündə sızanaq olan yeni yetimə qızlardır. Biraz belə pis baxırlar ki, tezdir kosmetoloqa getmək. Yenə də başa düşürəm. Çünki xanım da buyurduğu kimi, bəzi hallarda yanılırıq. Seçim var, bəli. Çətin çəkilər. Ona görə Allah, tez düşmək lazımdır. Yazıq xanımın da, Rayda xanımın da dediyi kimi, Mustafa bəy, önəmli olan nədir? İnsanın daxilə sağlam olmağı. Və mən bilirəm ki, bizim orqanizm məhsullarımız bizim sırf sağlamlığımıza xidmət edir. Niyə biz bunları içməliyik? Niyə qəbul etməliyik? Niyə içməliyiz noktasına gəldiyimizdə, şimdi hanımların da işte konuştuğumuz aslında temeline inmek lazım. Temel ne? Şimdi temeli nedir? Hı hı. İnsanlar neden hasta oluyor? İnsanlar neden vücudu ya da işte cildi kötüleşiyor? Şimdi biz bir mekanizmayız. İnsanoğlu olarak. Bizim vücudumuzda bir makine olarak düşünün, bir araç gibi düşünün. Biz öyleyiz çünkü. Bu aracın gitmesi için ne gerekiyor? Her gün ne yapmamız lazım? Enerjimiz, yemek yememiz lazım. Bəli, yemek. Su içmemiz lazım. İşte hava solumamız lazım. Şimdi bundan 20 yıl öncesine doğru gidersek, şimdi Türkiye'de bu böyle ama Azerbaycan'da da mutlak böyle. Şimdi 20 yıl önce tavuktan bir örnek vereceğim. Tavuklar kaç ayda yetişiyordu? Bəli. Değil mi? 8 ayda yetişiyordu. Şimdi 40 günde yetişirler. Şimdi 30 günde. Bəli. Şimdi böyle. Biz artık doğru beslenmiyoruz. Doğru. Yani sağlıklı beslenmiyoruz. Organik beslenmiyoruz. Organik beslenmediğimiz için de vücut ne yapıyor? Şimdi vücut neyle çalışıyor? Yakıt bizim yediğimiz gıdalardan oluşuyor. Ve bu gıdada kan oluyor. Kan vücutta dolaşıyor. Eğer kan pisliyse her yerde dolaşıyor değil mi hocam? Siz de biliyorsunuz. Cilt tabii ki bozuluyor. Bəli. Yani dedi ki içeriden geliyor yani. Saçtan. Şimdi kozmetik de kozmetik dünyası da kapatıcı kozmetik kullanıyor. Şimdi bizim ürünlere dikkat ederseniz bizim ürünler hücre yenileyici kozmetik. Şimdi benim mesela cildimdeki o parlaklık en ufak bir makyaj yok bende şu anda. Ama o kremin etkisi. Yani kapatmaktan çok yenilemek gerekiyor. Mustafa Bey, siz ne kabul edirsiniz? Bilmek olar. Sirrinizi deyin. İşte biz sırlarımız, de size kimi bayağı çok makyaj var. İşte neden kullanmalıyız? İşte Organsia ürünleri tam da bu noktada. Şimdi aha, problem nedir? İnsanlar kötü besleniyor ve hasta oluyor. Aha. Hasta oluyor, cilt hastalığı, işte şeker hastalığı, kanser hastalığı, birçok hastalığa insanlar karşılaşıyor. Doğru mu? Tabii ki. Şimdi kötü de hava soluyoruz. Her geçen gün araç sayıları artıyor. Vücut toksin biriktiriyor. Evet. Şimdi toksin biriktiriyor. O damarlar kapanıyor, hücreler ölüyor. Bu sefer başlanıyor hastalık. Bu sefer cilt başlıyor çökmeye. Yani yaşlanma etkisi göstermeye başlıyor. Süratlenir hatta aynen, yaşlanma. Şimdi Organsia tam burada imdada yetişiyor işte. İşte uzun yıllar sonucu yapılan araştırmalarda mesela bir tane o örnek vereyim. Bizim ana silah ürünümüz diyelim. Aziz izleyiciler. Aynen. Bunun ne olduğunu i̇şte ben bilirim. Bu tamamen vücudumuza mesela şöyle düşünün. Bunu vücudumuza çekelim. Ne yapar? Bakın yok içiyoruz. Kabul edelim. Şimdi ne yapıyor bu ürün? Hücreleri yeniliyor. Kan dolaşımını harekete geçiriyor. Kanı temizliyor. Vücuttaki toksinlerin atılmasını sağlıyor. Aha, ve vücut fonksiyonlarının düzenlenmesine yardımcı oluyor. Yani şu oluyor. Biz günlük alamadığımız vitamin, mineraller var ya. Şimdi düşünseniz eski tavuktan işte az bir şey yesen bütün vitamin alabilirsin ama şimdi alamazsın. İşte bu tamamlayıcı oluyor. Tabii hem de yemeye zamanımız olur mu? Aynen öyle. Rejimle i̇şte, yiyerek mi? Günlük, o da var. Aslında mesela bir algı da vardır. Mesela kilo problemi çeken insanlar şöyle konuşurlar. Biz ne yesek yarıyor diye konuşurlar. Bel, değil mi? Bel. Ama öyle değil işte. Bel. Aslında yedikleri yaramadığı için kilo alıyor insanlar. Niye? Doğru. Hücre çalışmıyor çünkü. Doğru. Metabolizm. İşte bu ürün vücuda girdiğinde antioksidan değeri %400. Ben iddia ediyorum çok fazla değil. 4-5 yıl içinde tüm dünya evlerine girecek bu ürün. Aha. Ve özel bir formüldür bu. Sadece Organsia şirketine aittir ki buradan gerçekten profesörümüze Doktor Cevdet Demir, kimya profesörümüz hazırlayan, işte ekibiyle beraber hazırlıyor. Bəli. Firma sahibimiz Yunus Ogan Bey gerçekten hani bu bir para amaçlı evet kurulmuş bir şirket ama gerçekten şu an bizim Türkiye'de 80 bin Avrupa'da bay ağımız var. Yani bu ürünleri kullanan ve memnun kalan. İşte bu fırsatı Azerbaycan'a getirdik. Kısmet olursa buradaki... Mənə elə gəlir ki, biz Agansiyanı daha çox
insanlara təqdim etməliyik ki, onlar bilsinlər. Və doğrudan da yəni tərkibi o qədər yəni təbii olduğu üçün bizim insanlar sanki belə bu tərəfdən acdılar belə şeylərə. Çünki məhsulların tərkibi hamısı kimyəvi maddələr. Bəli, bəli. Ona görə bu məhsullar mütləq lazımdır hər evə. Mən Rahidə xanım ifa etdiyi zaman mən arxasını mütləq hər zaman aldığım bir məhsulun qəbul edəcəyim uşaqlarım üçün də, ailəm üçün də mütləq oxuyuram və tam bitkisəl tərkibində hətta önəmli həyat önəmli, həyat vacibi olan bizim üçün bitkilərlə zəngindir. Və bunu biz necə içəcəyik? Mustafa bəy, bunu, necə qəbul edəcəyik? Bunu, gündə bir dəfə, neçə dəfə? Bunu şimdi biz sabah qalqdığımızda bir tane içiyorsunuz, bir bardakta arkasına su, tabi daha vücuda hızlı yayılsın diye o vitamin mineralde. Zaten şöyle bir şey oluyor. Sabah insanlar böyle mahmur kalkıyor ya, böyle bir saat kendine gelemiyor. Hı-hı. Emin olun iksir yani bu. İçiyorsunuz 5 dakika sonra böyle şeysiniz yani. Bəli, bəli. Mütləq. Akşam da yatarken aynı. Çünkü sabah kalktınız gün boyu vücutta toksin atacak. Sabah durandı aç karnı içmeye lazım. Yani aç içersek daha iyi olur. Sonuçta bu ilaç değil. Yani tok da içsen olur ama aç içince daha hızlı vücuda yayılır. Bu bitene kadar mı içecek yoksa bir neçe defa? Hayır, 3 ay boyunca içiyoruz, 1 ay ara veriyoruz ve devam ediyoruz ömür boyu. Aha, devam etmek. Neden? Dəyərli izləyicilərimiz, baxın, aynen, aynen. Böyük megapolis şəhərlərində yaşayanlardan tutmuş bizim özümüz də hal-hazırda böyük xaclara səbəb olan bir şəhərdə yaşayırıq ki, hər zaman gedib evdə nahar etməyə imkanımız olmur. Və mütləq şəkildə, bax, naharı bəzən etmirik də, işdə başımızı qaldırırıq ki, artıq saat 3-4-5 biz hələ nahar etməmişik. Sizin gün ərzində qəbul edəcəyiniz vitamin deposunu, sizin üçün lazım olacaq, vücudunuzun sağlamlığı üçün lazımlı olacaq, bax, bu vitamin deposunu, mesela, bitkisəl toxusunu bu aynı zamanda ne yapıyor mesela? Hasta olan kişiler var mesela, şeker hastası, tansiyon hastası. O sualı verecek. Ha. Kimler içebilmez? İşte, var mı öyle bir məhdudiyyəti? Bunun sadece vücuduna organ nakli yaptıran kişiler içemez. Hı-hı. Neden içemez? Çünkü organ nakli yapan insanların o hücreleri aşağıya seviyeye çekilmesi için ilaç veriliyor. Aha, ben, yani dışarıdaki bir organı kabul ettirmesi için. Ama bu ne yapıyor? Hücreleri yenilediği için bir onlar içemez. Aha. Onun şeker haricinde bütün insanlar içebilir. Hamileler de içebilir mi? Ya bakın, hamilelerde de vücudundan farklı bir şey var. Ben. Eğer hamile kalmadan önce içiyorsa içmeye devam edebilir. Daha da güzel efekt verir. Daha güzel efekt verir. Aha. Yani bunun yaptığı şey şu. Hasta olanlar içtiğinde ne yapıyor? Onların da hücreleri yenileniyor. İlaçlarına devam ediyorlar. Bu ürüne de devam ediyorlar ama bir bakıyorlar, aa, tansiyon hapını bırakmış. Aha. Bakıyor, aa, şeker hapını bırakmış. Ay, ne güzel. Bakıyor işte sedef var, hepsi sedef gitmiş. Bakıyor cilt. Cilt yenilenmiş. Tabii dışarıdan da o sizin yaptığınız cerrahi müdahaleler. Ya, tamam işte yani. İnsanlar neden ne ister? Sağlık ve güzellik. Tabii. Bakın, önce dediğim mesele sağlık ve sağlam güzellik. Ya bakın, ben erkek olduğum halde bizde bir kirpik serumu var, kullanıyorum mesela. Tabii kirpiklerimi. Ben de güzel olmak istiyorum. Herkes güzel olmak istiyor. Mustafa Bey, bizim kirpiklerimiz daha çok tesirlere maruz kalır. Da, o zaman inşallah size inşallah misafir edelim. Hepsinden böyle tek tek şey yapalım, hem tanıtalım. Mən dəyərli izləyicilərimizə qeyd edim ki, aşağıda Instagram səhifəsi, telefon nömrələri görürsünüz. Bizim burada danışdığımız halda sizə danışa bilmədiyimiz, göstərə bilmədiyimiz məhsulların hər birisini Instagram səhifəsinə daxil olub, sual verib soruşa bilərsiniz. Həmən sizin suallarınıza cavab veriləcək və qeyd edim ki, dəyərli izləyicilərimiz, tək bu məhsul deyil. Şeyə girəcəm, yəni, kusura bakmayın. Buyurun. Şu an ben biliyorum izleyicilerimiz de çok sabırsızlanıyor. Gerçekten dünyada ilk defa bu bir Türk firması üretiyor bunu. Ve şu an Azerbaycan'da az sabretsinler birçok yerde satışa sunulacak. Ne vakit geldiniz Azerbaycan'a? Valla biz yaklaşık 8 aydır burada bir altyapı çalışması yapıyoruz. Daha yeni başladık. Ürünlerimiz geldi, depomuza yığıldı. Satış teknikliklerini çok yakında zaten herkes duyacak. İnşallah bizim de programda gelecekler. Ben de her şembe, bazar günü ve hafta içi 5 günde biz Agansa məhsullarından her gün tamaşaçılara tanıtımı için. Biz de, ben Mustafa Bey, ben size bugünden söz veririm ki, ben Agansa məhsullarından bugünden başlayacağım kabul etmeye ve ben size mütlak şekilde tamaşaçılarımıza bunun neticesine diyeceğim. Hiçbir sağlamlığı
sağlamlıq, heç bir xəstəlik probleminiz yoxdur. Sadəcə olaraq hər bir kəsdə hal-hazırda rast gəlinən nədir? Tez yorulma, tez əldən düşmə, enerji bitməsi. Sanki bir makinə dediyiniz makinə dayanır. Bax, onun üçün, bax, o məqsədlə mütləq şəkildə mən içəcəm. Mustafa, başqa nə ürünləriniz var, nə məhsullarınız var bizə belə tanıtasınız? Şimdi tabii bizim bu ürünlerin içerisinde 15 tane bitki var. Mesela bir zeytin yaprağı var bunun içerisinde. Mesela zeytin yaprağı, zeytin ağacı 2000-3000 yıl yaşayan bir ağaç. Belli. Bunu ağacı yaşatan şey onun yaprağı, zeytin yaprağı kışın hiç böyle solmaz, dökülmez, hep yeşildir. O poliüreten diye bir, tam da telaffuz edemiyorum ama o bir madde, o dışarıdan aldığı madde o ağacı yaşatıyor. İşte o yaprak, tonlarca yaprak damıtılıyor ve bunun içerisinde o da var. Aha, ne güzel. İşte içerisinde bir kırmızı reishi mantarı var. Kırmızı reishi mantarını çokça duyacaksınız. Ogansiya sayesinde. Kafelerimizin işte damak tadına göre çeşitleri var ve bunun içerisinde %5 oranında kırmızı reishi mantarı var. Kırmızı göbelek. Hansı ki bizim bedenimizde o göbeleklere ihtiyaç var. Şimdi kırmızı onlar... göbeleğin bir de tarihi var aslında. Bunun 2000 yıl önce keşfediliyor. Uzak doğuda hanedanlar keşfediyor bunu. Nasıl ki keşfediyor? Hanedanın kızı hastalanıyor o dönemde. İşte çobanlar o göbeleği kaynatıp suyunu içiyorlar ve şifa buluyorlar. Hanedanın kızı hastalanıyor, duyunca ona gönderiyorlar. Hanedanın kızı ayağa kalkıyor o mantarla ve ondan sonra hanedanlık ferman yayınlıyor. Diyor ki bu mantarı kim bulursa tez bize getirsin. Yoksa kellesini götüreceğiz. O kadar önemli. Yıllardır Batı dünyasında yani bizden saklanmış bu mantar. Tabii zaman içerisinde teknoloji gelişmiş. Şu an üretimi yapılıyor. Biz de uzak doğudan işte Çin'in ana merkezinden onun ham maddesini alıyoruz. Mesela bir tanesi de o kırmızı reishi mantarı. İşte bir tanesi ısırgan yaprağı. Yani hani Allah ne diyor? Ben derdi verdim. Derman da doğada var. Siz onu bulun ve birleştir. Bəli, yeter ki onu bulan, birleştiren insanlar peşekar olsun, işinin bilicileri olsun. Kesinlikle bakın tüm ürünler Uludağ Üniversitesi'nin kontrolünde, profesörlerimizin kontrolünde üretiliyor. Yani Ahmet Mehmet kaynatıp içine koymuyor. Aynen, güzel. Anlatabiliyor muyum? Şimdi evet bitkisel ürünler çok iyidir ama oradan onu alacağım, buradan bunu kaynatıp, böyle değil yani. Her şeyin bir oranı var. Herkes, değil mi hocam? Bir etkileşimi var yani. İşte bunun içinde LS1001 dediğimiz gerçekten bakın bugün hani biz kendimize çok güveniyoruz. Ve biz bu ürünle kalktık buraya geldik. Yani o kadar güveniyoruz. Herkes alacak bu ürünü. Almak Mustafa zorunda kalacak. Kardeş kardeşe pis bir şey mesleğe yani, görmez. Bu en önemli. Tabii o da var ama bugün bir Avrupa hani ki. Şey yapmıyorum ama Avrupa ülkesine bir ürünü sokmak için bir sürü şeyden geçiyorsun mesela değil mi? Biz Avrupa'da da varız. Nece elde edecek sizin məhsullarınızı bizim izleyicilerimiz, alıcılarımız? Şimdi biz Azerbaycan'da işte Bakü'de bütün şehirlerinde çeşitli reyonlarda elde edecek. Distribütörlükler vereceğiz. Aynen güzel. Yani iş imkanı da sunacağız insanlara. Onlardan süper. Elde edecek. Yani her yerde bulabilecekler. Ay çok güzel. Çok hızlı yani bir şekilde çok, gireceğiz. Çok rahat şekilde. Aynen bu konuda işte Şahin Bey de çalışmalar yapıyor. Çok hızlı bir şekilde herkes bunu elde edebilecek. Biz de size her zaman bak bu güzel misyonunuzda destek olmaya hazırız. Teşekkür ediyorum. Her bir kez insanlara ancak sağlam olanı mesleğe görmek istiyoruz. O konuda emin olun içiniz çok rahat olsun. Hani biz sizi biliyoruz. Bizi buraya davet ettiğiniz hiçbir şey gütmeden. Teşekkür ederim. Yani elbette hiçbir ki amaç gütmeden. Burada insan sağlığından söhbet gelir. Ne yaptınız? İşte seyircilerimize biraz faydamız olsun dediniz. Tabii ki. Yani onlar için aslında biz buraya geldik. Yoksa hani herkes bundan emin olsun. Biz de ürünümüze güveniyoruz. Kaldı tabii ki. Sizin bununla hiçbir şeyiniz yok. Öyle olduğu halde ürünü anladınız ve güvendiğiniz için biz buraya geldik. Yani. Teşekkür ederiz size Mustafa Bey. İzleyicilerimiz için rahat olsun. Yani. Elbette mütləq şekilde elə günü bugün mən Ogansiyaya da gedeceğim. Evet, ve orada diğer məhsullarla da tanış olacağım. Mütləq oradan kofi alın. Kofi istifade etmişsin. Mən ümumiyyətlə yaşıl çayını istifadə eləmişəm. Şampunlarını. Mesela diş pastala. Mən uşaq, sabun Ogansiya. Sabun var. Şiye yağıyla yapılıyor hocam. Sabunu sürüyorsunuz cildinize. Biraz bekletiyorsunuz.
bir yıkayışda sanki yüzünüzə botoks yaptınız. O qədər gözəl. Hətta mən onu, məsəl üçün, uşağı da, uşağın bədəninə də onu çimizdirəndə vururam. Aynen. Çox da gözəl. Məsələn, diş pastası var. Mən diş pastasını biraz pasta diyorum. Azərbaycan diş alışmışım. Diş macunu bizdə, sizdə pasta. Şimdi, bakın, dışarıda aldığınız diş macunlarının içərisine baksın seyircilerimiz. Ne yazıyor? SLS parapen. Bəli, parapen. Ne var? İşte bakın, çok tehlikeli. Çok tehlikeli. Zehirli işte, bir maddedir. Rus, toksin. Rus savaşında işte Rus askerlerinin esirlerini işte gaz işte sıktı. Bu bir gaz çeşidi aslında, toz parapen, gazı. Parapen, bəli. Ve zehirli bir gaz. Bu ne yapıyor? Dişi biraz daha hızlı beyazlatıyor ama aslında ağız beyne en yakın yerdir. Bakın, çocukluktan beri kullandırıyoruz çocuklarımıza. Mesela üstünde yazar diş macunlarında, çocuklarınız kullanamaz yazar. Neden yazar? Niye? Terkip, tehlikeli terkip olduğu itibariyle. İçin yazar. Belli, belli. Ama bizim diş macunun içinde reishi mantarı ve propolis var. Propolis, bakın, arıların kovanlarını korumak için ürettiği bir maddedir. Arılar kovanlara girmeden önce propolisle basarlar, mikrobu kırar o madde çünkü. Öyle kovana girerler. İşte onun içinde propolis var. Yani ve çocuklarımız, sözünüzü kestim, yutsa dahi hiçbir şey olmaz bizim ürünümüz. Ay, ne güzel. Deməli, çocuklarımızı da düşündüm. Mən Agansiyanın diş məcunlarından da aldım. İki tane aldım. Deməli, həm özüm istifadə edirəm, həm də uşaqlarım istifadə edir. Çox rahatam. Çünki əlbəttə indi mən tanımırdım o Agansiya məhsulunu. Kesinlikle. Mən məcbur idim ondan öncə. Mesela ağzınızın içindeki yaralar varsa kaybolur. Aft oluşumları varsa kaybolur. Diş etinizde kanama varsa kaybolur. Ama bir şey var, başka diş macunu kullanamazsınız. Çünkü gerçekten. Neticeni görmek için. Bundan sonra ötekiler size böyle çok şey gelir, dişinizi falan kanatır. Aydındır. Çok teşekkür ederim Mustafa Bey. Bir bu kadar məhsul hakkında bir verilişte danışıp bitirmek mümkün değil. Biz sizi yine de gözleyeceğiz. O kadar heyecanlıyız ki ürünü kullanıyoruz da her şeyi anlatmak istiyoruz. Ay, bu cüre göze kalma ya da heyecanlanmamak olmaz. Eyvallah, eyvallah. O tabii sizin güzel hani karşılamanızdan. Ben teşekkür ediyorum size gerçekten. Bizim için her zaman, her zaman hoştu. O samimiyeti gördüğümüz için. Minnettarım. Sizden gelen bir güzel bir enerjiydi. O da ilk andan samimiliğiniz. Ve biz kosmetolog hanımımıza da mütləq şəkildə hanımlarımızın birbaşa vermək istədiyi sualları ünvanlayacaq. Burada çox maraqlı bir PRP yazılıbdır. PRP nədir? Yaqut xanım, buyurun, bizə deyin. Biraz əvvəl hocamızın da dediyi kimi orqanik, belə deyək, qan problemi. Bu plazma deməkdir. Trombositlərlə zəngin plazma deməkdir. Bu plazmada yenə bayaqları dediyim kimi üzə biz çəkirik bu plazmanı, qanın plazmasını üzdə istifadə edirik. Qan təmiz olmayandan sonra, belə deyək, üzdə onu istifadə eləmək olmur əslində. Çox kosmetologlar var, eləyirlər, yəni plazma çəkilir çox şeydə, yəni istifadə olunur plazma. Bəli, bəli, plazma yenilənməsində sırf təmiz istifadə olunan bir şeydir o. Bəli, saçları. Bəli, saç tökülməsidir, üzdə ümumiyyətlə yaralı olan bir yerdə istifadə olunanda tez hüceyrələri tez yetişdirir. Çox gözəl bir şeydir, çox bəyənirəm. Yəni, etdiyim prosedurlardan, hal-hazırda etdiyim prosedurlardan ən birincisidir. PRP, elə mi? Xanımlar yəni tələb edir bunu. Çox gözəl bir prosedurdur. Səhər efirə tələsirdim mən, xanım yazıb, iki gün bundan əvvəl eləmişik ki, çox super effekti var. Ay, nə gözəl. Biz siz danışa-danışa göstərək o görüntülərimizi, tamaşaçılarımız da görsün. Yəni, əgər indi hal-hazırda hansı texnoloji dövrdə yaşayırıq, bir mərkəzə getdiyimiz zaman əvvəl və sonraki görüntüləri göstəririk və Yaqut xanımın da, belə deyək, əl işləri. Bax, bunları mütləq şəkildə təqdim edək ki, tamaşaçılarımız görsün. Faktiki olaraq əvvəl və sonraki nəticələri görsün. Bəli, qanda virus olarsa, mütləq plazmaya gəlməmişdən öncə insan qanı yoxlatmalıdır. Yəni, bu təzyiq düşməyinə, qalxmağına səbəb ola bilər. Səbəb olmasından əlavə qızdırma kimi, yəni qızdırma verə bilir plazma olunandan sonra. Çünki qan təmiz olmalıdır ki, biz o plazmanı edək. Qanda virus olanda biz bunu əsla edə bilmirik. Yəni, gələn pasiyentin də qanını bilmirik. Ki, gələn pasiyentin qanında nə var, nə yox, bilmirik. Yəni, elə insanlar var ki, analiz gətirirlər, elə insan var ki, bunu heç etmir. Məncə də mütləq lazımdır, önəmlidir. Yəni, bu mütləqdir. Bu mütləqdir ki, qan təmiz olmalıdır. Çünki əks halda bu pasiyentin özünə zərər verir.
biz edirik, bizi inandırır, təmizdir qanı, biz edirik onu, problem yox. Mütləq bir analiz siz tələb edin. Mütləq, bəli, mütləqdir ki, o qanda olan virus, yəni belə desək, təzyiqi safsiyem endirə bilir. Bu da çox təhlükəlidir. Qızdırma verə bilir, bu da çox təhlükəlidir. Yəni ki, qan plazması üzə vurulursa, bu qanda olan mikrob uca keçir. Yoluxucu dursa, əgər keçir. Miyaza saplardan gəlin danışaq. Miyaza saplar, mən biraz məlumatım var, amma siz daha ətraflı. Bugün, belə desək də, plazmadır, mezosapdır. Mikronidlingdir. Ən çox təbii olduğuna görə, çox sevdiyim prosedurlardır üçüdə. Mezosaplar belədir ki, dəri sallanmasıdır, qırışlardır, xanımların. Yəni ki, bu problemlə çox xanım rastlaşır, yəni bizə çox müraciət edirlər buna. Belə desək, ağız kənarının sallanmasıdır, sonra dəri yığılmasıdır, dodaq korreksiyası, burun korreksiyası, alın korreksiyası, göz ətrafı, üz avalı, yəni belə götürsək, bütöv üz avalının dəyişdirilməsi. İnsanlar var da, bəzi ki, üzümün belə olsun, bu quruluşda olsun, yumrudu istəmirəm. Hollywood təbəssümü. Çox gözəl bir prosedurdur, mezosaplar da həmçinin bu işdə çox yardımcı olur kosmetoloqlara. Çox gözəl bir şeydir. Belə desək, həm dərini hamarlaşdırır, həm dərinin rəngini ağardır, həm sizdə o istədiyiniz, bəli, tarıma çəkir, bəli. O istədiyiniz effekti verir sizə. Ən çox düzünə qalanda üzdə istifadə olunur, obşə üz desək belə. Mezosap ümumiyyətlə elə bir şeydir ki, bunda insan mimikası itmir. Aha, yəni, təbiiliyi saxlamaq şərtilə. Siz gülürsünüz, bəli, siz gülə də bilirsiniz, elə insanlar var da, bizdə kosmetoloqların yenə çoxsu, bəlkə də razılaşmayacaq mənlə, botoks eləyirlər, botoksda insan belə qalır, bu formanı təbii, alır, güləndə də belə gülür, mimika yoxdur desək. Bizdə botoksda, yəni botoks edəndə mən xüsusilə mimikanın itməməyini nəzərə alıram. İnsanın qaşının oynamağıdır, sonra o qırış əgər 5 dənədirsə, 5-dən birini saxlamaq lazımdır. Mənim yəni şəxsi fikrimcə. Çünki o qırış bizim mimikamızda. Çox xana, məsəl üçün, bu, üzr istəyirəm, bu, belə desək, bu mimikamızdır bizim. Bəli, bu haqdı girməyə çalışır. Təbii olaraq deyək ki, budur bizdə. Bəli, təbii doğuyla ya süni bir şeylərlə eləyirlər. Bunu çox yerdə eləyirlər. Bunu heç məsləhət görmürəm. Çünki qadının əsas mimikası budur. Bəli, i̇stər qadın, bəli, istər kişi, bu itməməlidir. Baxı, o yaşad olduqca, yaşad olduqca sadəcə orada, belə desək, sallanma olur, dəridə sallanma olur və burada, belə desək, xətt yaranır. Bəli, bu xətti, yenə dediyim kimi, bayaqki, məsəl üçün, xətt nədən düşür, o qırış nədən yaranır, orada hüceyrələr ölür, belə desək. Hüceyrələr öldüyünə görə, ora, məsəl üçün, plazma kimi, mizu kimi, məsəl üçün, vasitələrdən istifadə edirik ki, o qırışlar əmələ tez yaşda, belə desək, istifadə eləyəndə, biz müəyyən yaş həddinə çatanda o avtomatik özünü göstərir. Yəni, bizdə olursa 30 yaşında o uzanır, ömrü uzanır, belə desək, hardasa 50 yaşında falan belə olur. Onu bir həkim kimi, baxın mənə, mənə nə lazım? Heç nə ehtiyac yoxdur. Gələcəm sizin yanınıza. Rayda, sən hələ ki, o qansiya məhsullarını onsuz da mən istifadə edirəm. Qəbul elə, bir də ləkən üçün get, Yaqub xanım kömək eləsin. Sizdə, məsəl üçün, belə götürsək, yəni, kosmetika var. Mən əsasən sizdə, sizin kimi də, çox görəndə ki, kosmetikada çox xanımlar gəlib yanıma, baxmışam. Ancaq kosmetika gedəndən sonra dərinin vəziyyətinə baxanda siz necə görürsünüz bu makyajda? Yəni, silinəndən sonra da yəni həmin eyni vəziyyət. Silinəndə daha gözəldir, Rahidə xanım. Ehtiyac yoxdur. Hələ sizə onlara ehtiyac yoxdur. Amma mən sizə bir sual verəcəm, amma səmimi cavab verəcəksiniz. Özünüz öz üzərinizdə hansı cərrahi edəyim, estetik prosedurlar həyata keçirmişsiniz? Heç bir estetik prosedur etmişəm. Çox gözəl. Sadəcə plazmadır. Plazma əldə, üzdə, bəli, plazma, çünki bu, yenə deyirəm, üzdə əldə mütləqdir. Mən heç bir prosedurdan istifadə eləməmişəm, nə də estetikdən. Sadəcə prosedur plazma daha çox xoşuma gəldiyi üçün əldə, üzdə plazma daha çox vacibdir. Bir dəfə eləmişəm plazmanı özüm üzündən əldə ki, bəli. Çox gözəl, dəyərli qonaqlarım, əzizlərim, biz o qədər gözəl, belə hər tərəfli, hər bir sahəyə toxunaraq söhbət elədik ki, artıq mənə deyirlər ki, vaxtımız tamam olur. Bəli, söhbətimiz baxmayın ki, belə tez tamamlandı, amma mən
düşünürəm ki, biz az da, Mustafa bəy, oqansiya məhsullarına maşallah biz bir veriliş yox, 5 veriliş danışmalıyıq. Ona görə də sizi yenə də burada gözləyirik. Yağız xanım, sizə də çox təşəkkür edirik ki, xanımlarımıza bax, gözəl öz gözəl simanızla sanki bir mesaj ötürdünüz. Oqansiya məhsullarını da mütləq şəkildə tövsiyə edirik ki, sözün əsl mənasında sizin sağlam gözəlliyiniz üçün xidmət edən məhsullara müraciət edin, əminliklə edin. Biz burada ona bir təminat verdik sizə və sonda hər zaman olduğu kimi biz gözəl musiqi eşidəcək. Amma icazənizlə mən də bir təşəkkürümü bildirim. Mən də bax, bu sizin qarşınıza belə gözəl estet çıxmağımda mənim əməyi olan insanlar var. MTA Hair Akademiyadan mən stilistlər Esmiraya və mənim gözəli make-up stilisti Nərminə təşəkkürümü bildirim və Emim üçün isə Las Vegas Tikanlar şəbəkəsinə. Bugünlük sizinlə sağollaşırıq. Yenə də biz burada dostlarımızla söhbətlərimizi davam etdirəcəyik. Rahidədən ifa gəlsin. Thank you.
xanımlar gözəl olmaq istəyirik. Gözəl yeməkləri bişirməyi də sevirik. Sağlam olub dəblə ayaqlaşmaq istəyirik. Dincəlmək, istirahət önəmli. Təhsil isə bizdə şərtdir. Həyata dair hər şeyin gözləməyin xeyri var, izləməyin xeyri var.